In my own case, I do something each anniversary. Son 15 il ərzində Bruce Powers illik ritual yaradı. And certainly to me, and that is, I walk home from the Pentagon. Mən Pentagondan evə həmin gün kimi piyada gedirəm. Çünki 11 sentyabr Vaşinqtonda bütün metro və avtobusların fəaliyyəti dayandırılmışdı. Mən səhər işə avtobusla getmişdim, amma qayıdanda yeganə yolum piyada getmək idi, deyə o bildirir. So I did that. Həmin günü adi bir iş olaraq başladı, amma iki təyyarənin New Yorkda Dünya Ticaret Mərkəzinə dəyməsi barədə xəbər hər kəsi qorxutdu. Bir qədər sonra isə Pentagonda vuruldu. There was a very loud sound. Elə böyük bir səs oldu ki, elə bil yanında bir yük maşını partladı. Bina yüngülcə titrədi, betondan tikildiyi üçün çox titrəmədi. Gözəl aydın səmaya qara tüstü yayıldı və hər tərəfə kağızlar səpələndi. Çünki Pentagon böyük ofis olduğu üçün orada çox sayda insan və kağızlar var. Mən həmin an nəyin baş verdiyini anladım və ən düzgün addımın binadan çıxmaq olduğuna qərar verdim, deyə Powers bildirir. I knew therefore that the right thing for me to do was to get out of the building as quickly as I could. Powers Pentagonun daxili həyətinə getdiyini və orada insanların məlumat mübadiləsi apardığını və iş yoldaşlarının yerini müəyyən etməyə çalışdıqlarını xatırlayır. O, hücum zamanı həlak olan dostlarını yad edir. The Navy intelligence. Hücum zamanı vurulan hissə hərbi dəniz donanmasının kəşfiyyat mərkəzi idi və mən dəniz donanmasında mülki şəxs olaraq çalışdığım üçün dostlarımın çoxu orada idi. Bu insanlar hücumların 15-ci il dönümündə hələ də onun xatirələrindədir. Təyyarənin Pentagonu vurması nəticəsində 125 nəfər həlak oldu. Daha çox insanın ölməsinin qarşısını alan isə bəxt oldu. The portion of the building that was hit was binanın təyyarənin vurduğu hissəsində demək olar ki, insan yox idi. Orada çox az adam var idi, çünki orada təmir gedirdi. Hücumdan 7 həftə öncə mənim ofisim həmin yerdə idi. Əgər bu hücum 7 həftə öncə törədilsəydi, mən bugün burada bu hekayəni danışmayacaqdım, deyə Powers bildirir. Bu, onun Dünya Ticaret Mərkəzi memorialında ziyarətçilərlə paylaşdığı hekayədir. Powers orada turlara bələdçilik edir və insanlara o faciəli gündə baş verənləri anladır. Bu bazar günü isə o, həmin gün yaşananları Pentagondan evə piyada gedərək xatırlayacaq. Hər il bu yürüyüşə onun nəvəsi də qatılır. Onlar ümid edir ki, bir gün bu bir ailə ənənəsinə çevriləcək. Vaşinqtondan Əzizə Görüşzadə, Amerikanın səsi.